Salam əziz 11-ci sinif şagirdləri, bugünkü mövzumuz amper qüvvəsi olacaq. Bizə məlumdur ki, cəryanlı naqilin ətrafında maqnit sahəsi yaranır. Burada cəryan mənbəsi və cəryanlı naqillər göstərilib. Biz bilirik ki, cəryan istiqaməti müsbət yüklü zərrəciklərin hərəkət istiqaməti götürülür. Burada dövrə qapalıdır. Və cəryan müəyyən istiqamətdə yüklü zərrəciklərin nizamlı hərəkət nəticəsində cəryan yaranır. Müsbət yüklü zərrəciklərin hərəkət istiqamətini nəzərdən keçirsək, buradan cəryan mənbəsinin müsbət qütbündən mənfi qütbünə doğru hərəkət edirdi. Dövrə açıldı, həmin cəryan kəsildi. İndi isə biz dövrəni qapayaq. Cəryanın naqilin ətrafında maqnit sahəsi yaranacaq və bu da maqnit induksiya vektorunun istiqamətidir. Sadə qəbi istiqamətində yönəlir. Əgər biz qütblərin yerini dəyişsək, yəni mənbərini tərsinə çevirsək, bu zaman yüklü zərrəciklərin nizamlı hərəkət sürətinin istiqaməti və maqnit induksiya vektorunun istiqaməti də dəyişəcək. Bu zaman sadə qəbinin əksi istiqamətində induksiya vektorunun yaranmasına səbəb olacaq. Biz bilirik ki, maqnitin şimal qütbündən cənub qütbünə doğru yönəlmiş istiqamət maqnit induksiya vektorunun istiqamətidir. Maqnit induksiya vektorunun istiqaməti burada təsvir olunur. Əgər biz bu cəryanlı naqili maqnit sahəsinə gətirsək, görərik ki, maqnit sahəsində cəryanlı naqil müxtəlif istiqamətlərə hərəkət edəcək. Baxaq. Maqnitin qütbləri arasında yerləşdirdik cəryanlı naqili, dövrəni qapadıq. Bu zaman maqnit sahəsi tərəfindən cəryanlı naqilə qüvvə təsir edəcək və bunun nəticəsində də naqil bir istiqamətə, yəni sağa doğru hərəkət edəcək. Əgər biz maqnitin mənbənin qütblərinin yerini dəyişsək, baxaq, bu zaman cəryanın istiqaməti və maqnit induksiya vektorunun da istiqamətini dəyişmiş olacaq. Ona görə də cəryanlı naqil sola doğru meyl etmiş olacaq. Bunu eyni şəkildə biz maqnitin qütblərini yerini dəyişməklə də edə bilərik. Əgər biz maqnitin qütblərində yerini dəyişib dövrəni qapasaq, yenə də eyni hadisə müşahidə edəcək. Yəni ki, naqil əks istiqamətdə hərəkət etməyə başlayacaq. Maqnit sahəsi tərəfindən cəryanlı naqilə təsir edən qüvvəyə amper qüvvəsi deyilir. Amper qüvvəsinin qiyməti amper qanunu ilə təyin olunur. Amper qanunu belə ifadə olunur ki, maqnit sahəsi tərəfindən cəryanlı naqilə təsir edən qüvvə, maqnit induksiya vektoru, cəryan şiddəti, naqilin uzunluğu, maqnit induksiya vektoru ilə cəryanın istiqaməti arasında qalan bucağın sinusunun hasilinə bərabərdir. Bizə məlumdur ki, sinusun ən böyük qiyməti 1-dir və sinus bu qiyməti 90 dərəcəlik bucaq qiymətində alır. Belə nəticəyə gəlirik ki, maqnit induksiya vektoru cəryan elementinə perpendikulyar olduqda amper qüvvəsi maksimum olur. Yəni, alfa 90 dərəcəyə bərabər olduqda sinus 90 dərəcə özünün ən böyük qiyməti olan bir qiymətini alır. Onda maksimal amper qüvvəsi B, I, L düsturu ilə təyin olunur. Əgər alfa bərabər 0 dərəcə olarsa, onda amper qüvvəsi də 0-a bərabər olacaq. Yəni, maqnit induksiya vektoru cəryan elementinə paralel olduqda amper qüvvəsi 0-a bərabər olacaq. Amper qüvvəsinin istiqamətini sol əl qaydası ilə təyin edə bilərik. Sol əl qaydası belə ifadə olunur. Sol əlimiz elə durur ki, maqnit induksiya vektoru perpendikulyar ovcumuza daxil olsun, 4 barmağımız naqildən axan cəryan istiqamətinə yönəlsin, 90 dərəcə açılan baş barmağımız isə amper qüvvəsinin istiqamətini göstərəcək. Biz də bilirik ki, maqnit əqrəbində və yaxud da maqnitdə induksiya vektorunun istiqaməti maqnitin ən şimal qütbündən S cənub qütbünə doğru yönəlmiş istiqamət götürülür və ona görə də biz hər dəfə maqnit induksiya vektorunun istiqamətini təyin edə bilərik. Əgər bir əqrəblə maqnit induksiya vektorunun istiqamətini təyin ediriksə, şimal qütbü hansı istiqamətə baxırsa, maqnit induksiya vektorunun istiqaməti də həmin tərəfə yönəlmiş olacaq. Maqnit induksiya vektorunun istiqamətini eyni zamanda bizə məlum ki, sağ yivli burğu qaydası ilə də təyin edə bilərik. Bunu biz keçən dərslərdə öyrənmişik və sağ yivli burğu qaydası belə ifadə olunur ki, əgər burğu dəstəyini naqildən axan cəryan istiqamətində fırlatsaq, burğunun irəlimə hərəkəti maqnit induksiya vektorunun istiqamətini göstərəcək və yaxud da ki, başqa cür də deyə bilərik, əgər burğunun irəlimə hərəkəti maqnit induksiya vektoru istiqamətinə yönəlirsə, burğu dəstəyinin fırlanma istiqaməti cəryanın istiqamətini göstərəcək. Amper qüvvəsinin başqa
tətbiqləri ilə də tanış olaq. Amper qüvvəsi, ampermetrin, voltmetrin, galvanometrin, ucadan danışanın, mikrofonun, elektrik mühərrikinin işində geniş istifadə olunur. Təşəkkürlər.